İyul ayından etibarən paytaxtın Nərimanov rayonunda Bakışəhər Mənzil Kommunal Təsərrüfatı Departamenti tərəfindən Böyük Britaniyanın Mott McDonald şirkəti ilə birgə hazırlanmış yeni pilot layihənin bərk məişət tullantılarının yığılması, daşınması və çeşidlənməsi həyata keçirilir. 5 aydan çoxdur ki, davam edən layihə çərçivəsində xeyli irəliləyişlər əldə olunub. Hal-hazırda şirkətin nümayəndələrinin tövsiyəsinə uyğun olaraq dekabr ayının əvvəlindən zibil toplama meydançalarındakı nəzarətçilər kənarlaşdırılıb oradan. Görək, büyük monitorinqdir və bu monitoring nəzarətçilərsiz Nərimanov rayon sakinlərinin pilot layihəyə olan münasibəti hansı səviyyədədir? Bugünkü monitorinqin nəticəsi onu müəyyən eləyəcək. Onu da bilirsiniz ki, bugünə qədər nəzarətçilərlə bir yerdə Nərimanov rayonunda keçən pilot layihənin nəticələri hal-hazırda qənaət bəxşdir. Şirkətin özü biz istehzamiyyatda olduq Londonda, Londonun özündə və digər şəhərlərdə 25 ilə yaxındır ki, çeşidləmə ilə məşğuldur. Onların bizə verdiyi məlumatla onların çeşidləməsi Londonda 40%-dir. Amma bizim dekabrın 1-nə olan məlumatla bizim rayon ərazisində çeşidləmənin faizi 32-dir. Bu şirkət nümayəndələrinin verdiyi qiymət qənaət bəxşdi Nərimanov rayonu üzrə. Hal-hazırda 10 gündür, təkrar deyirəm, nəzarətçilər zibil meydançalarından kənarlaşdırılıb. Bugün nəticələr, yeni nəticələr məlum olacaq və fürsətdən istifadə edib Nərimanov rayon sakinlərinə bu 5 ay müddətində bizdə dəstəkçi olduqlarına görə təşəkkür edirik. Son 10 günün nəticəsi bir daha göstərəcək ki, vəziyyət hansı səviyyədədir. Nərimanov rayonunda yaradılan 400 ədəd konteyner meydançasında tələbata uyğun miqdarda yeni müasir konteynerlər yerləşdirilib. Sanitar gigiyena tələblərinə uyğun mütəmadi olaraq konteynerlər yuyulur, meydançalar isə dezinfeksiya edilir. Layihənin icrasının ilk vaxtlarında gündəlik olaraq 6-7 ton təkrar emala göndərilən tullantı yığılırdısa, hazırda bu rəqəm 25 tona çatıb. Qeyd edək ki, gələn ilin aprel ayından etibarən Nizami, Yasamal və Nəsimi rayonları da bu layihəyə cəlb olunacaq.